Hörmətli izləyicilər, biz Bakı şəhəri Qaradağ rayonunun Lökbatan qəsəbəsindən buradan bizə müraciət edən vətəndaş şikayəti mövzusunda Həsənov Rafil adlı şəxs bildirir ki, bir neçə il bundan əvvəl yaşadığı Qaradağ rayonunun ərazisində və Lökbatan qəsəbəsində özünə məxsus olan arxamızda gördüyünüz Star restoranında vaxtilə adı başqa bir restoran olub. Bu restoranı işlətdiyi bir müddət ərzində Qaradağ rayon icra başçısının hal-hazırda həbsdə olan başçısının mavini Nadir Muradov ondan hədə-qorxu ilə 50.000 manat tələb edib və istədiyinə də nail olub. İndi biz vətəndaşın öz dilindən şikayətini sizlərə çatdıracağıq. Mən Həsənov Rafil Abbasətoğlu, Qaradağ rayon Lökbatan qəsəbəsində mənə məxsus olan bu xəyal restoranı sərəncam alıb inşa etmişəm, tikmişəm. Sonradan bir vaxt buranın Qaradağ rayon Lökbatan qəsəbəsinin icra hakimiyyəti dəyişildi. Bir ara mənim yanıma yaxınlaşdı Nadir Muradov adında bir şəxs. Dedi mən icra hakimi. O kim idi? Dedi icra hakimində işləyirəm. Süleyman müəllimlə gəlmişəm, burada işləyirəm. Dedim lap yaxşı. Dedi ki bu obyektlə bağlı Süleyman müəllim sizlə görüşmək istəyir. Mən də dedim başçıdır, gəlib görüşərəm, problemdir. Üstündən 3 gün 4 gün keçdi, gəldi ayrıdan. Mən burada otağım var, gəldi girdi otağıma, qardaşım da yanımdadır. Gəldi girdi yanıma, dedi ki Süleyman müəllim 50.000 pul istəyir sizdən. Dedim o nə deməkdir? Kim dedi onu? Bunu dedi Nadir Muradov. Hə. Dedi ki məni başçı göndərib Süleyman Mikailov 50.000 pul istəyir. Dedim o nə deməkdir? Necə 50.000? Mən 50.000-i hardan mən qazanmışam ki? Ayrıdan 1-2-3 gündən sonra hələ bununla razılaşmamışam. Bir də gördüm ki buldozer gətirib. Bir dənə sarı texnika gətirib. Buldozer. Yəni uçurtmaq. Uçurtmaq. Səbəb nədir? Dedim səbəb nədir? Dedi burada yolun kuruğu var. Bax bu yolun kuruğu sizə göstərirəm. Deyir bu yolun kuruğu düşür sizin restorana. Layihə var, söküləcək. Mən də məcbur oldum. 30.000 bir dəfə tapdım. Gəldi, apardı. Nadirə verdim. Dedi başçıya verirəm. Başçının Nadir həbs olunmamışdan əvvəl. Bəli, onda Nadir həbs olunmamışdı. Verdim. Üstündən bir həftədə dedim gözdən 10 gündə girdim banka, pulzat tapdım. 20.000 də Nadir Muradov gəldi götürdü. Göstəriş Süleyman Mikailovun göstərişidir. Süleyman Mikailovun göstərişidir. Ondan sonra pulu verəndən sonra getdim mən obyektlərimə çıxarış aldım, kupça aldım. Sonra da kupça alandan sonra da bu yol heç sökülmədi, hələ belə də qaldı. Mənim pulumu yedilər. İndi də Azərbaycan Respublikasının cənab prezidenti İlham Əliyevdən, Azərbaycan Respublikasının birinci vitse-prezidenti xanım Mehriban Əliyevdən xahiş edirəm, bizə dəstək olsun, biz sahibkarlara dəstək olsun. Burada hal-hazırda məndə 60 nəfər adam işləyir. Mən ona 1-2 dəfə sual verdim ki, siz Süleyman Mikailovun nəyisiniz? Nə işləyirsiniz? Gah mənə mavin dedi, gah mənə dedi yanında işləyirəm. Bax bu yollarla, hədə-qorxu ilə məni aldadıb, mən sahibkarın pulunu aldılar əlimdən 50.000-i. İndi də hal-hazırda mən baş prokurorluğa müraciət eləmişəm. Həbsdədir Nadir Muradov. Cənab İlham Əliyevdən xahiş edirəm, bu şikayətlərimizə baxılsın, göstəriş versin, baxılsın. Mənə dəymiş, mənə aldadıb, alınan pulları geri qaytarsın. Belə bu Nadirlə bağlı yəni həbs olunub, cinayətkardır, həbs olunub. Xahiş edirəm, mənim pullarım dala qaytarılsın. Hörmətli izləyicilər, şikayətçi Rafil Həsənovun Qaradağ rayon icra başçısının mavini olmuş və hazırda korrupsiya əməllərinə görə həbsdə olan Nadir Muradovun ondan Qaradağ rayon icra başçısı Süleyman Mikailovun göstərişi ilə 50.000 manat rüşvət alması iddiasına cavab olaraq Nadir Muradovun həbsdə olması səbəbindən qarşı tərəfin mövqeyini öyrənə bilmədik.